Bəli, xalqım, hörmətli diktator TV izlənləri. Məqsud Mahmudov həbsxanadan İlham Əliyev və onun 40 quldur dəstəsi ilə, yəni Azərbaycan hakimiyyətindən ciddi, sərt bir mesaj göndərdi. Mesajda deyilir, deməli, ıı, İlham Əliyev, sən məni ilk öncə bu deyilir, sən məni həbsxanada saxladığın hər günə görə peşman olacaqsan. Mən burdan sənə bəyan edirəm. Keçmiş Mir Rafael Allahverdiyev və Əbilfəz Elçbəyin atan tərəfindən necə zəhliv öldürməsini mən faktlarla hamısını açıb tökəcəm. Rafael Allahverdiyevin mənə, deməli, verdiyi o sənədlər bütün Bakını ayağa qaldıracaq. Eləcə də sənin atan Necə və harda Əbülfəz Əcbəyə necə sifariş elib zəhrli böldürməyi, bu isə bütün Azərbaycanı ayağa qaldıracaq. İlham Əliyev. Sən mənə bu Şəşkəncələri dayandır. Unutma. Yenə də deyirəm, təşəkkür edirəm. Mənə bu etdiyin zünlərə görə cavab verəcəksən. Səni mən yox eləyəcəm İlham Əliyev. Məhsud Mahmudov bilmirəm dəyərli azərbaycanlılar. Bu Rafal Allahverdiyev kimdir? Əvrfəz Elçibəy ə, öldürülməsi məsələsə, yəqin ki, Maqsudun əlində 100% yüz faktlar, sənədlər var. Gəlin oturaq biz görək Maqsudun həbsxanadan çıxmağı. Ukrayna deməli vəkilindən aldığım digər məlumata görə ə, tezliklə Maqsudun azadlığa çıxıb üçüncü bir ölkəyə verilməsi planlaşdırır Avropa İnsan Hüquqları Məhkəməsi tərəfindən. Qısaça İlham Əliyev səni yaxşı günlər gözləmir. Məhsud Mahmudov öz e, deməli mesajında bildirir ki, mən hakimətin bütün belə deyim də zırzibillərini bilirəm. Mənim bu dediklərim sadəcə bu zamana kimi dediklərin faktər sadəcə 10% idi. 90%-nı mən həbsxandan çıxıb hakimətə sözümü deyəcəm. Qısaca Azərbaycan xalqı hazır ol, inqilabə hazır ol. Məhsud Mahmudov çox böyük faktların üstün açacaq gizli Əliyev ailəsinin Heydər Əliyevin cinayətlərini, nələr-nələr açıb deyəcək, nələr-nələr. Rafael Əlaverdiyev Amerikada Heydər olanda onun yanında olur. Orda nələr baş verib? Əvlfəz Əcbəy və digər Heydər Əliyevin qatiləri haqqında, İlham Əliyevin bütün zibilləri haqqında, məmurların, Ramiz Mehdiyevin hamısını açıb töcəcək. Hazır ol, Azərbaycan xalqı inqilabə hazır ol. Keçmişini, tarixini unutma. Sənə qarşı edilən pislikləri unutma. Hazır ol, inqilabə hazır ol, Azərbaycan.